ne olup keçmişse ona göre de ona həmd edirik. Neler gelip çatacaksa ona göre ondan kömək diliyirik. Din işlerinde emin amanlıq diliyirik. Necə ki bədənimizə sağlamlıq diliyirik. Ey Allah bəndələri, sizi tərk edəcəyi bu dünyanı sizin də tərk etmənizi diləyirəm. Onun sizi tərk etməsini diləməsəniz, sevməsəniz də o bədənlərinizi solduracaqdır. Çox da ki siz yeniləşmək, gəncləşmək diləyirsiniz. Bir yola düşən yeriyib gedər, qəfildən gedəcəyi yerə yetişər. Elə bir adam varmı ki, gələcək gün gəlib ona çatmasın. İnsanı dünyada sürüb aparan, insanı diliyib çəkən ölüm axırda insanı dünyadan ayırar. Dünyanın ucalığına, dünya ilə öyünməyə rəğbət etməyin. Onun bəzək düzəyinə, onun nemətlərinə aldanmayın. Dərdindən, möhnətindən acıqlanmayın. Onun ucalığı bitib gedər. Onunla öyünmək də bir gün gələr, itib gedər. Bəzəyi pozular, nemətləri puçular. Dərdi sona çatar. Möhnəti bitər. Dünyadakı hər müddətin sonu gələr. Dünyada hər bir yaşayan axırda yox olar.